ən bizim belə deyək də, problemli məsələlərdən biri işçin düşmüş, birinci Qarabağ müharibəsindən işçin düşmüş bizim soydaşlarımızın deməli tapıntılarından bağlıdır. Bu istiqamətdə bilirsiniz ki, bütün dövlət qurumları tərəfindən işlər gedir və tartılan hal-hazırda deməli qazıntı işləri aparıldıqca, tikinti işləri aparıldıqca bunlar deməli aşkar olunur. Dərhal onlar deməli ekspertiziyaya göndərilir, prokurorluq orqanları tərəfindən bunlar hamısı rəsmiləşdirilir və DNK nümunələri götürülür və ekspertizalar aparılır. Dəfələrlə qeyd etmişəm, bu iki müstəvidə bu işlərimiz davam etdirilir. Həm milli qanunvericilik çərçivəsində, yəni ölkə daxili prosedurlara uyğun olaraq və eyni zamanda beynəlxalq məhkəmələrə də müraciət olunur. Bilirsiniz ki, ölkə daxili prosedurlarla bağlı biz artıq həmin cinayətləri törətmiş erməni əsirli şəxslərin neçəsini biz həbs etdik, məsuliyyətə cəlb etdik və onlar artıq məhkum olunanlar da var və digərləri barəsində hal-hazırda deməli araşdırmalar gedir, istintaq gedir, həbsdədirlər, məhkəmələrin olması nəzərdə tutulur və ümumiyyətlə qeyd edim ki, bizim sərhəddə Laçın deməli buraxılış məntəqəsi artıq yaradıldan fəaliyyətə başlayandan sonra da bizim axtarışda olan bilirsiniz ki 400-ə yaxın erməni əsirli şəxslər var. Onların tutulub istintaqə təhvil verilməsi işi sürətləndirilmişdir və ümid edirəm ki bu istiqamətdə də daha belə deyək də gələcəkdə müsbət nəticələrimiz olacaqdır. Qaldı ki beynəlxalq məhkəmələrdə bizim ölkə daxili istintaq zamanı əldə etdiyimiz sübutlar bizim deməli aidiyyəti qurumlar tərəfindən o cümlədən Xarici İşlər Nazirliyi tərəfindən beynəlxalq məhkəmələrə edilən müraciətlərdə sübut qismində prokurorluq tərəfindən toplanan materiallar hamısı istifadə olunur.